İki xəstə müraciət etmişdir. Bunlar deməli Qələbuğur kənd sakinləri Nuriyeva Fəridə 1995 təvəllüdlü, birisi Allahverdiyev sahib 1964 təvəllüdlü. Deməli bunlar bizə daxil olarkən ayının hücumuna məruz qalmışlar. Hər iki xəstəmiz bunlarda cırılmış, didilmiş, dişlənmiş yaralar olmuşdu. Bunları biz təcil olaraq cərrahi şöbəyə qaldırdıq və onlar cərrah həkimimizin səy nəticəsində ilkin yardım olundu. Bunlarda tikiş aparıldı. Nuriyevə Fəridə ilkin yardımdan sonra Bakı şəhərinə göndərildi. Yəni Allahverdiyev sahibi isə hal-hazırda bizim cərrahi şöbədədir. Ona ilkin yardım olunub, tikişlər qoyulub, onun vəziyyəti normal olaraq qalır. Thank you.